Hər vaxtınız xeyir. Problem varsa ondan mütləq çıxış yolu da var. Bu çıxış yolunu tapmaqda sizə komandamız kömək edəcək. Amma bunun üçün siz probleminiz haqqında məlumatı yazılı şəkildə Nərimanov rayonu Əhməd Rəcəbli küçəsi 221 ünvanına göndərin. Məktubda adınız, soyadınız və əlaqə telefonunuzu göstərməyi unutmayın. Hələlik isə verilişimizə müraciətlərlə bağlı hazırladığımız sujetlərin anonslarını təqdim edirik. Yoldaşım tərəfindən dəfələrlə şiddətə məruz qalmışam. O, içkili vəziyyətdə məni və övladlarımı döyüb, mənə işgəncələr verib. Valideynlərimə yalvarsam da ki, məni yoldaşımdan qoruyun, onlar mənim yalvarışlarımı qulaq ardına vurublar. Ona görə də evdən qaçmalı oldum. Şəmkir rayon polis şöbəsində itkin düşmüş kimi qeyd olunan 33 yaşlı Asimə Məmmədovanın dedikləridir bunlar. Qohumları onu itkin düşmüş bilsələr də, Asimə Məmmədova Biləcəri qəsəbəsindəki kafelərdən birində ofisiant işləyir. Qeyd edim ki, Asimə Məmmədova nəinki yoldaşını və valideynlərini, həmçinin iki qız və bir oğul övladını da tərk edərək Şəmkirdən Bakıya gedib. Verilişimizdə Şəmkir rayonu Aşağı Seyfəli kənd sakini Asimə Məmmədovanın itkin düşməsi ilə bağlı xəbər yaymışdıq. Atası şikayət edirdi ki, artıq bir 10 günə yaxındır ki, qızı itkin düşsə də, özü də kürəkənini qızının ölümündə şübhəli bilirdi. Amma bununla bağlı heç bir tədbir görülməyib və qızının nə ölüsü, nə də dirisi tapılıbdır. Və bizim material efirə getdikdən sonra daxil olan zəng Asimə Məmmədovanın Binəqədi rayonu Biləcəri qəsəbəsində yerləşən kafelərdən birində ofisiant işlədiyi ilə bağlı xəbər yayıldı və biz də dərhal bu xəbəri dəqiqləşdirmək üçün üz tutduq sözü gedən kafeyə. Asimə Məmmədovanı qohumları tərəfindən təqdim edilən fotoda görmüşdüm. Kafeyə daxil olduqda isə onu uzaqdan gördükdə tam əmin oldum. Bu odur, həmin xanımdır. Amma yenə də tam əmin olmaq üçün onu adı ilə səslədim və... Asimə xanım, salam ələkim. Asimə xanım, sizin xəbəriniz var ki, sizin itkin düşməniz barədə məlumat yayılır polisdə. Və siz üç övladınızı qoyub bura necə gələ bilmişsiniz? Asimə xanım. Yox, bir dəqiqə. Siz niyə ailənizi tərk edib gəlmişsiniz bura? Bəs sizə axtarırlar. Yox, bir cavab verin. Üç övladınız var. Sizin yolunuzu gözləyir. Nə problem yaşamışsınız ki, getmişsiniz? Yox, cavablandırın. Sizin üç balanız gözləyir yolunuzu, ağlayırlar. Xəbəriniz varmı sizin? Niyə qaçıb getmişsiniz ki? Öz yaşadığınız yerdən niyə getmişsiniz? Yox, bağlamayın qapını, cavablandırın. Müsahibə verməkdən öncə imtina edən Asimə Məmmədov sonradan təkbətək başına gələnləri bölüşməyə razılıq verdi. Onun danışıqlarını ürək ağrısı ilə dinlədim. Əlləri qabar basmış, dişləri tökülən, nimdaş vəziyyətdə olan 33 yaşlı olsa da, amma üzdən qat-qat yaşlı görsənən bu xanımı, görəsən rahat evini, işini, ən əsası isə 3 balasını tərk etməyə nə məcbur etmişdi? Mən paltarım, onun bu köynəzini gelin mənim uşaqları. Qarnım yığırdı, kiminsə də köynələrini mənim uşaqlarıma gətirirdi ki, ala geyin. Elə şey olar. Aparırdı. Oradan burada paltar yığırdı, gətirilməm şalvarım deyilə. Qız, mənim qızımın, gödə şalvarı oldu, mənim yoldaşım deyirdi onun dizini kəs qoy, şort giyiz. Elə adam olar, bir dənə şort qalmağın pulu yox idi. Bir dənə kofta yox idi ki, uşağa, oğlan paltar, oğlan koftası gendirirdi o qıza. Alanda da burnuna tökürdü, ağzına gələn deyirdi. Valideynləriniz də sizə yiyə durmadı. Durmadılar. 10 dəfə getdim yanlarına, ağladım, beləcə ağladım, özümü öldürdüm ki, ta özümü öldürəcəm, heç canıma bezmişəm, ta özümü gedib kürə tulumu öldürəcəm. Mənim o balaca gedəm yerə yıxdı, çevir öldürən qalmadı, yumruq, o şillərin təbirin altında, 5 yaşında uşaq dözər, siz deyin, dözər mi? Yox, dözməz. Uşaqları mən polaq acından döyür adam. Amma qonşular da sizin yoldaşınızdan hiç şikayetçi deyil. Kim şikayet olur? Kim şikayet olur? Yaxşı deyir adamdır, hiç içki zat içmir, eləmir. Ay qız, o qədər içir ki o adam. Təhci otursun, o 1 litre arağı otursun, içsin. Axırı səfər mən o evdən çıxadım. Mənim evimin qabağına, qapıma, darbacamın qabağına. İkiləri yıldı arağı içirdi orada. Mən yorğun arğın gəlirəm.
Bir kazan yemeği pişirəm ki, onların gəlinim, uşaqlarımı yemeğe sıx olsun. Qaynananız deyir, siz heç evde yemeği pişirmirdiniz uşaqlara. Ay kız, niye pişirmirdim ki? Mən gündə də yemeği pişirirdim. Onlardan ötürü hər şey deyirdim. Şəmkir rayonunun Aşağı Seyfəli kəndində Asimə Məmmədovanın yaşadığı həm ata, həm də ər evində olmuşduq. Hər ikisi də yaxşı şəraitdə, təmirli, təmiz, səlqə səhmanlı olması ilə seçilirdi. Amma buna baxmayaraq Asimə Məmmədova qonşuluqda səhərdən axşama dək moruq yığan, sonradan isə onu satan kimi tanınırdı. Siz elə yaxşı evdə qalırsınız, şəraitli evdə. Niyə Malina satırdınız? Malina satmağa kim sizi məcbur edirdi? Elə onlar məcbur edirdi. Pulu kimə verirdiniz? Onlar məcbur edirdi. Deyirdi, get işdə, gət uşaqlarına. Mənim işığımın pulu qardı, qutardı. Mənim əlim dedi, qaranlıqda ölüb qalaşsınız. Mən sizə puza keçirdim. Ha, mən sizə yemək almayacağım dedi, zəhər yersiniz. Var mı? Avqustun 8-dən etibarən Şəmkir rayon polis bölməsində itkin düşən Asimə Məmmədovanın tapılması ilə bağlı Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Gəncə regional qrupunun baş inspektoru polis baş leytenantı Eşkin Qasımova məlumat verdik. Bundan dərhal sonra ərazi üzrə polis orqanları və Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsi ilə əlaqə saxlanıldı. Binəqədi rayon polis idarəsinin 6-cı polis bölməsinin, həmçinin Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin əməkdaşları Asimə Məmmədovanın olduğu ünvana gəldilər. A, mən neçə dəfə dedəmə dedim ki, dədə məni qutar, mən tadı dözə bilmirəm, bu adamla yaşaya bilmirəm. Harasa müraciət eləmişdiniz xanım? Hal-hazırda görülməli olan tədbir xanımla bağlı polis idarəsində izahat alınacaq, çünki o itkin düşmüş şəxs kimi müəyyən olunub və onu tərəfimizdən sığınacağa yerləşdirəcəyik. Ondan sonra sığınacaqda mövcud psixoloq xanımla söhbət aparacaq. Bir sonraki mərhələ xanımın qeydiyyatda olduğu ərazi üzrə icra hakimiyyəti tərəfindən onun ailə vəziyyəti qiymətləndiriləcək və sonraki prosedur həyata keçiriləcək. Asimə Məmmədovada müvafiq izahatın alınması üçün o polis bölməsinə aparıldı. Sonradan isə sığınacağa yerləşdirildi. Vətəndaşın yeri müəyyən olunduqdan sonra polis əməkdaşları, adiyyatı qurumun əməkdaşlarını da dəvət edərək həmin ünvana gəlib vətəndaşdan yazılı izahat alındı və xanım izahatında bildirdi ki, özü öz istəyi ilə yaşadığı evi tərk edərək Bakı şəhərinə gəlib, həm valideynlərinin, həm də həyat yoldaşının yanına qayıtmaq istəmir. Qanunla müəyyən olunmuş qaydada olduğu kimi vətəndaş yetkinlik yaşına çatdığına görə və özü müstəqil qərar verə bildiyinə görə həmin yaşayış yerini hür iradəsi əsasında tərk etdiyinə görə onun geri qaytarılması təmin olunmadı. Ailə Uşaq Qadın Problemləri üzrə Dövlət Komitəsinin əməkdaşlarının köməkliyi ilə polis əməkdaşlarının iştirakı ilə qadın sığınacağa yerləşdirildi. Zəruri araşdırmalar davam etdirilir. Belə, bir ailənin, daha dəqiq valideynlərin və övladların başına gələn faciəni işıqlandırmağa məcbur oldum. Gördüklərim və müşahidə etdiklərim heç də ürək açan deyildi. Təəssüf ki, Asimə kimilərin sayı günü-gündən artmaqdadır. Bütün bunlar öz yerində, amma istənilən halda belə Azərbaycan qadını çalışmalıdır ki, adına yaraşan tərzdə vəziyyətdən çıxış yolu tapsın. Heyvan kəsimi fəaliyyətinin tənzimlənməsi haqqında Azərbaycan Respublikası Prezidentinin 11 iyun 2018-ci il tarixli sərəncamına əsasən küçələrdə, yol kənarlarında, antisanitar şəraitdə heyvan kəsimi və ət satışı fəaliyyəti qadağan olunub. Amma buna baxmayaraq küçələrdə icazəsiz heyvan kəsimi davam edir. Növbəti reportajımız məhz bu haqdadır. Yasamal rayonu Əsəd Əhmədov küçəsində yol kənarlarında antisanitar şəraitdə qanunsuz ət kəsimi və satışı məntəqələri aşkar olundu. Getdiyimiz obyektlərdə heyvanların heç bir baytarlıq sanitariya normalarına cavab vermədən, baytarlıq nəzarəti olmadan kəsildiyini və alıcıları satıldığını müşahidə elədik. Kadrlardan da göründüyü kimi kəsim zamanı istifadə edilən alət və qurğular natəmiz şəraitdə saxlanılır. Bu faktlar Qida Təhlükəsizliyi Agentliyi, Daxili İşlər Nazirliyi və Yasamal rayon icra hakimiyyəti əməkdaşlarının birgə keçirdiyi reyd zamanı məlum olub. Burada kəsilməli deyil. Bu ətlər xüsusi yaradılmış kəsim yerləri var. Bakı şəhər üzrə 24 məntəqədə kəsim yerləri var. Yəni siz orada baytarlıq nəzarətində kəsib forma işi verəcəyik. Hər şey, bütün sənədlər orada baytarlıq arayışı
verilenden sonra siz getirip satışı həyata keçirdə bilərsiniz. Belə şəraitdə ət kəsimi və satışı nəinki qanunsuzdur, eyni zamanda heyvanlarının qanının küçəyə axıdılması və isti havalarda yayılan pis qoxu ekoloji çirklənməyə də gətirib çıxarır. Bu da öz növbəsində vətəndaşların sağlamlığı üçün təhlükə mənbəyidir. Monitorinqlər zamanı bəzi qəssablar reydin olduğunu görərək obyektlərinin qapısını bağlayıb gedir, bəziləri isə qanunsuz əməllərinə müxtəlif bəhanələrlə haqq qazandırmağa çalışırdılar. Sadəcə olaraq açıq dükanda gəlib oturmuşum, deyir ki, görürüm. Reyd zamanı ət kəsimində istifadə olunan dəmir konstruksiyalar sökülüb. Dəfələrlə xəbərdarlıq edilməsinə baxmayaraq buna məhəl qoymayan qəssab və satıcılara qanunvericiliyin tələblərinə uyğun olaraq müvafiq tədbirlər görülüb. Ət kəsimi və satışının olduğu obyektlərin fəaliyyəti isə məhdudlaşdırılıb. Bildiyiniz kimi heyvan kəsiminin tənzimlənməsi haqqında ölkə başçısının 2018-ci il 11 iyun 199 nömrəli sərəncamı mövcuddur və həmin sərəncamda göstərilir ki, heyvan kəsimi ət satışı üçün nəzərdə tutulmayan yerlərdə, küçələrdə, yol kənarlarında, antisanitar şəraitdə heyvan kəsimi və ət satışı qadağandı, qanunsuzdur və həmin sərəncamdan irəli gələrək aidiyyatı qurumlar mütəmadi olaraq küçə və yol kənarlarında antisanitar şəraitdə heyvan kəsimi və ət satışının qarşısının alınması istiqamətində mütəmadi nəzarət tədbirləri, reydlər həyata keçirirlər və bugün növbəti reydlər Yasamal rayonunda həyata keçirilir sizin də iştirakınızla və çox təəssüflər olsun ki, aparılan reydlər zamanı siz də müşahidə etdiniz ki, bu məntəqələrə dəfələrlə xəbərdarlıqlar olunmasına baxmayaraq hələ də heç bir baytarlıq sanitariya ekspertizası aparılmadan, baytar nəzarəti həyata keçirilmədən, antisanitar şəraitdə yolun kənarında heyvan kəsimi həyata keçirilir və ət satışı, vətəndaşlarımıza ət satışı həyata keçirilir və aşkarlanan bu qanunsuzluqlarla bağlı aidiyyatı qurumların əməkdaşları tərəfindən qanunvericiliyin tələblərinə uyğun tədbirlər həyata keçirildi. Yol kənarlarında və küçələrdə qanunsuz ət kəsimi və satışının qarşısını almaq üçün həyata keçirilən nəzarət tədbirləri bundan sonra da davam etdirilir. Azərbaycanda son 3 ildə, xüsusilə də Bakı və Abşeronda şam ağaclarının kütləvi şəkildə quruma halları müşahidə edilir. Yerli və xarici ekspertlərin iştirakı ilə həmin ərazilərə mütəmadi olaraq baxış keçirilir və şam ağaclarının quruma səbəbləri araşdırılır. Bu dəfə isə şam ağaclarında müşahidə edilən xəstəliklərin aradan qaldırılması məqsədi ilə Bakıya İsrailli ekspert dəvət olunub. Xəstəliyə yoluxan ağacların müalicə prosesini həmkarı Mehman Mirzəzadə izləyib. Bakı şəhərində şam ağaclarında müşahidə edilən xəstəliklərin aradan qaldırılması məqsədi ilə tədqiqat işləri üçün İsraildə mütəxəssis dəvət edilib. Paytaxta dəvət edilən bitkiçilik üzrə mütəxəssis agronom Gabriel İlyas Bakının bir çox yerlərində xəstə şam ağaclarının vəziyyəti ilə tanış olub, onların müxtəlif hissələrindən nümunələr götürərək analizlər aparıb. Xəstə ağacların müalicəsi və profilaktikası, kütləvi qurumanın qarşısının alınması ilə bağlı tədbirlər planı hazırlayıb. Bu işlər çərçivəsində bir neçə gündür ki, şam ağaclarının çox olduğu ərazilərdə İsrailli agronom Gabriel İlyazın nəzarəti altında Bakı Şəhər Yaşıllaşdırma Təsərrüfatı Birliyinin əməkdaşları tərəfindən ağaclara xüsusi kimyəvi tərkibli dərmanlar olan ampulalarla inyeksiya edilir və onlar kimyəvi məhlullarla yuyulur. Eyni zamanda artıq müalicəsi mümkün olmayan və ətrafdakı ağaclar üçün təhlükə yaradan qurumuş ağaclar Ekologiya və Təbii Sərvətlər Nazirliyi mütəxəssislərinin müvafiq rəyi əsasında kəsilərək utilizasiya edilir. Bu günə kimi Bakı şəhərində xəstəliyə yoluxan və müalicəsi mümkün olmadığından kəsilərək utilizasiya edilən ağacların sayı 3000-dən çoxdur. Qısa vaxt ərzində ağaclarda baş verən müsbət dəyişikliklər araşdırılacaq, hansı peyvəndin daha uğurlu olması müəyyən edildikdən sonra şam ağaclarında kütləvi peyvəndlənmə aparılacaqdır. Burada şam ağaclarını müalicə etməyə çalışırıq. Şam ağacları yarpaqlarına görə qış-yay ağacları hesab olunurlar. Bu ağacların əsas problemlərindən biri odur ki, onların yarpağı qurumağa başlayıb. Bu, əsasən şamlara məxsus bir xəstəliyə görə baş verir. Bugün ağacların kökündə dəlik açıb, ora kimyəvi maddələr yerləşdirdik. Bu maddələr ağacın damarları vasitəsilə yuxarı, yarpaqlara doğru sovrulacaq və xəstəlikləri müalicə edəcək. Normalda bunu yazın sonunda və yayda bir dəfə edirik. Bu prosesi bir daha təkrarlayacağıq. Ümid edirik ki, xəstəlik müalicə olunacaq. Bu xəstəlik bütün dünyada yayılıb, lakin xoşbəxtlikdən Azərbaycanda daha gec başlayıb. Misal üçün Amerika, Kanada və İsraildə bu xəstəliklə 40-50 il əvvəl qarşılaşmış və ağaçların qayğısına qalmışıq. Azərbaycanda isə müşahidəmə əsasən bu xəstəlik
3-4 il əvvəl başlayıb. Kimyəvi maddələrin ağacın zirvəsinə çatması müəyyən zaman alır. Əgər ağaclar tamamilə ölübsə, onları kəsmək məcburiyyətindəyik. Çünki bu xəstəliklər yoluxucudur. Yoluxmuş ağac digərini də yoluxdura bilər. Bir neçə ildir ki, Bakı şəhərində şam ağaclarında rast gəlinən bu saralma, quruma xalları ilə əlaqədar olaraq ölkəyə müxtəlif xarici ölkələrdən, Rusiyadan, Türkiyədən, eyni zamanda BMT-nin Kənd Təsərrüfat və Ərzaq Təşkilatından mütəxəssislər cəvət olundu və şəhərdə deməli şamlı ağaclarında müxtəlif yerlərdən, müxtəlif ərazilərdən, bitkilərin müxtəlif hissələrindən analiz üçün nümunələr götürüldü və qərara alındı ki, bunlar analiz olunsun və bu xəstəliyin səbəbləri aydınlaşdırılsın. Qeyd edək ki, payız mövsümündə xəstə ağacların müalicəsi ilə bağlı profilaktiki tədbirlər genişləndiriləcək. Bizdən bugünlük bu qədər. Qarşılaşdığınız problemlərlə bağlı məlumatları Nərimanov rayonu Əhməd Rəcəbli küçəsi 221 poçt ünvanımıza göndərə bilərsiniz. 055 510 0202 qaynar xəttimiz də şikayətləriniz üçün açıqdır. Sabahdakı sağ olun, salamat qalın.